belə nəql edirlər. Şəxsi məsələ deyir, amma kini yox idi. Deyir, Peyğəmbər iki gün idi. Birinci gün oruç tutdu, iftar tapmadı yeməyə. Sahabələr eşitdi. İftara bir şey yoxdur. İkinci gündü, sahabələr eşitliblər ki, acdı, Peyğəmbər yenə oruçdu. Biri gətirdi əlində bir qabda süd, gətirdi deyandı Peyğəmbərin yanında. Peyğəmbəri gözlürdü ki, azan verilsin, iftarını açsın, südü gətirib. Peyğəmbər azana biraz qalmış, çıxdı evdən, getdi məscidə ki, namaz qılsın. Namaz qılandan sonra biraz gecikdi, gec gəldi. Bu deyir, şəxs deyir, sahabə deyir, dedim, daha gələn deyil Peyğəmbər, südü içdim. Peyğəmbər gələn deyil deyənə südü içdim. Peyğəmbər gəldi, xəbər tutdum ki, Peyğəmbər iftarını hələ açmayıb. Başqa yerdə olub, heç nə yeməyib. Amma gəldi, gözücü gördüm, amma baxır qaba. Amma özünü elə apardı ki, sanki qaba baxmadı. Getdi, uzandı, yatdı. Deyir, mən o qədər xəcalət çəkdim. Elə apardı ki, sanki burada heç belə bir şey olmamışdı. Sən qab da gətirməmişdin, süd də gətirməmişdin mənə.